Çağınız uğurlu olsun. Sözümüzün canını izləyirsiniz. Sözümüzün canının bu dəfəki mövzusu erkən nikahlardır. Və mövzu ətrafında bizimlə söhbət edəcək qonaqlarımız var studiyamızda. Psixoloq-pedagog Lalə Məmmədova və həkim-ginekoloq Xuraman Qaribova. Xoş gəlmişsiniz. Videomuza keçmədən öncə bir neçə saniyənizi alacaq. Qafqaz TV olaraq gördüyümüz işləri önəmsəyirik və çox çalışırıq. Məqsədimiz Qafqaz TV YouTube kanalını 1 milyon 700 min abunəyə çatdırmaqdır. Bu da yalnız sizin qatqılarınızla mümkündür. Abunə ol düyməsini vurmaqla bu işdə bizə dəstək ola bilərsiniz. İzlədiyiniz üçün öncədən hər kəsə çox sağ ol deyirik. İzləməyə davam. Erkən nikahlara cəlb olunan xanımlarda, qızlarımızda bəziləri rast gəlinir olur ki, təhsildən ayrılır. Baxışdan ki, yaxşı oxuyan qızlardır. Amma nəyə görəsə, hansı səbəblər ki var, yəni ki, bizi izləyən valideynlər də onu görür, öz övladlarını oxumaqdan yayındırdılar. Və bununla da övladlarına psixoloji zərbə vurmuş olurlar. Və o psixoloji zərbə ardı gedir. Erkən nikaha qızlar cəlb olunur və o gələcəkdə ana olmalıdır. Psixoloji cəhətdən travma almış bir qız övladı. Cəmiyyətin milli, mənəvi, sosial inkişafını müzakirə üçün hər zaman aktual mövzulara açıq olduğunuza görə sizə təşəkkür edirəm. Elə bir həssas mövzuya toxunmuşsunuz ki, bu barədə danışdıqca danışa bilərik. Vurğuladığınız kimi həm pedagog, həm psixoloq olaraq bunlarla rastlaşırıq. Bu, nəinki bizim cəmiyyətin, eyni zamanda dünyanın problemidir deyə bilərik. Təəssüf edirəm, təəssüf hissi ilə bildirirəm ki, Azərbaycan da bildiyimiz kimi ümumiyyətlə dünya ölkələrinin 150 ölkəsində nikah yaşı 18 yaş kimi qəbul olunmuş olsa da, digər ölkələrdə olduğu kimi Azərbaycanda da bu yaş həddini gözləməyən ailələr var ki, biz bunlarla rastlaşırıq. Bunun mənfi tərəfləri olduğu kimi müəyyən mənada yaxşı tərəfi odur ki, aparılan bu mövzular, cəmiyyətdə olan bu təbliğat, istər məktəblərdə, istər televiziyalarda müəyyən mənada öz təsirini göstərməkdədir. Bu yaxşı tərəfidir və ümid edirik ki, yaxın gələcəkdə bu mövzu bizim müzakirə edəcəyimiz mövzular sırasında olmaz. Dediyiniz, vurğuladığınız problemlərə gəldikcə, ümumiyyətlə gəlin baxaq, nikah, erkən nikah. Nikah nədir? Nikah ailədir. Ailə bizim cəmiyyətdə, bizim mentalitetdə bir dəyərdir. Biz ailə dəyərlərinə əgər diqqət ediriksə, ailəyə gəlişimiz iki cür olur. Bir doğuluruq və bir qururuq. Hətta doğuluşunda belə ailədə, əgər bu erkən baş verərsə, fəsadı var. Bundan ötürü bizim ginekoloqumuz daha yaxşı məlumat, geniş məlumat verə bilər ki, bir uşaq əgər vaxtsız doğularsa, həmən o uşaq müəyyən bir müddət közlərdə saxlanılır və sonra o bir insan formasında ailəyə təqdim olunur. Ailə qurduq. Ailə qurulmasında da bəzən bu ətrafda ata, ana və digər insanlar tərəfindən bəlkə də o görünmür. Amma erkən varsa, erkəndirsə, mütləq ki, bir fəsadı var. Yoxsa dövlət boşu-boşuna 18 yaşa gətirib onu bir rəqəm olaraq qoymaz. Fikir verirsiniz, bizim oğlanlarımız da 18 yaşdan sonra dövlətimizi qorumağa gedirlər, hərbi xidmətə gedirlər. Çünki həmin o yaşdan sonra onların psixologiyasında bir möhkəmlik yaranır. Hər hansı bir problem baş verərsə, onu həll etmək kimi bir düşüncə formalaşır o şəxsdə. Yəni, bu səbəbdən dolayıdır ki, 18 yaşı gözləməkimiz vacibdir. Biz indi söhbət edirik, müzakirə edirik. Bəzən elə olur ki, insan hətta ailə qurmağa 18 yaşında belə hazır olmur. Yəni, müəyyən bir yaş lazımdır ki, insan buna tam olaraq hazır olsun. Erkən nikahdan danışırıqsa, bu bir deyib baş vermir. Bu, zamanla və tədricən baş verir. Əlbəttə, əgər söhbət mövzu o istiqamətdə gedirsə bir insanın həyatında, artıq onun təhsilinə bir zərbə vurmuş olur. Çünki bu nikah zamanı erkəndən danışırıqsa bu 18 yaşı çatmamaq deməkdir. Yəni söhbət gedir 15, 16 və 17 yaşlarından ki, bu da bir məktəbli dövrüdür. Yəni yeniyetməlik dövrüdür. Bəli, bu gənclik çağına hələ çatmayıb. Yəni bu ailə qurursa əgər
bir özümüz təsəvvür eləyək, bu yeni yetmənin doyulmamış, yaşanmamış uşaqlığı var. Yaşanmamış yeni yetməliyi var. Yəni bu nə zaman, harda bu gənc oldu? Biz düzdür, bunu ən çox düzdür, mən bunu etiraf edirəm, bu mövzuda ən çox zərər çəkən qızlarımız olur. Lakin təcrübəmdən dolayı işlədiyim ailələrlə, yəni belə bir təcrübəm var ki, hətta bu məcburiyyətlə oğlanlarımız da bizim qarşılaşır. Oğlanın 17 yaşı var, qızın 16 yaşı var, ailələr belə qərar verib. Yəni burada hardasa mən cins fərqi qoymadan insan taleyindən istəyirəm danışmaq. Həqiqətən hər ikisinin fəsadı həmən an bilinməsə də zamanla özünü göstərir. Çünki həmin yaş dönəmində nə gördü istəyən vaxt olur. Hansı paltarı gördü geymək arzusunda olur, xüsusilə qızlar. Hələ bir vaxtlar var idi ki, Lalə xanım, əvvəllər kitablardan oxuyuruq da, kimsə kiminsə uşaq doğulanda göbək kəsti deyirdilər. Qızı oğlana göbək kəsti, dostlar bir-birindən sözləşirdilər. Və sabah o filmlərimiz də var. Bəli, bəli. Əhməd Hardadır filmi var, Azərbaycan filmi. Qızın evlənəcəyi sənin. Yəni fikirləşmir ki, bu qız böyüyəcək, oğlan və yaxud da böyüyəcək, yaxşı, tamam. Ki qız heç kimi sevmədi. Oğlan bəlkə özü seçməz, seçim hüququ vermədilər. Bütün bunlarda siz dediniz ki, öz uşaqlıqların yaşamaq imkanı vermirlər. Eyni zamanda onunla bir yerdə təhsil almaq hüququ pozurlar. Yəni tək təhsil yox, bir çox hüquqları pozulur o uşaqların. Dolayısıyla buna imza atan, yəni bu travmaya imza atan ilk əvvəl qızın valideyni olur. Yəni burada artıq oğlan yox, çünki cəmiyyətimizdə natamam, uğursuz ailələrin böyük əksəriyyəti, demirəm hamısı, böyük əksəriyyəti erkən nigahların travmalarıdır ki, yaşanılır. Bu zaman buradan boşanan ailələr, yarım qalan ailələr deyək, bunlar əgər oğlan gedib yenidən bir özünə cığır aça bilirsə, artıq qadında bu travmalar qalır. Ən pisi odur ki, təhsildən yayınan bir qadın sabah özünü əmək bazarında da tapa bilmir. Çünki oxunmalı dövründə nə etdi? O ailə qurdu demək olarsa əgər. O yaşda olan insan həqiqətən özü bir qarşısına çıxan problemi həll edəcək iqtidarda olmur. Məsələn, biz nə istəyirik? Biz istəyirik ki, ailə qurulan zaman, bilirik də, ailə qurulanda evlad olur. Evladı ziyalı ana, təhsil alan ana daha yaxşı yönətir, yoxsa özü öz uşaqlığından doymayan anamı? Mən hələ heç onun təhsil səviyyəsindən danışmıram. Ola bilər ki, o məktəbdə çox yaxşı oxuyan uşaq olsun, onun çox yaxşı arzuları olsun. Amma özü öz yeni yetməliyini yaşamayan bir qadın nə evlad, nə nəsil, hansı düşüncədə bir nəsil sənə ötürə bilər ki? Elə ailələr var, maddi durumları yaxşı deyirlər, fikirləşir ki, mən qızımı artıq verim ərə, getsin ailəsini qursun. Neyəcək ki, hə, qutardı məktəbi, neyəcək ki? Onsuz da əvvəl-axır gedəcək də, yəni bu düşüncə ilə yaşayırlar. Bunlar da yaşamırlar ki, getsin, təhsil alsın, ayaqları üzəri üstə möhkəm duran bir xanım olsun, bir qadın olsun, övladlarına gələcəkdə təhsil verə bilən bir xanım, onu düşünmürlər. Çünki o özü o məktəbi keçməyib artıq. O özü o etapları keçməyib, ona o imkanı yaratmayıblar, o imkanı o görmədiyi üçün o nə bilir, nəyi yaxşı bilir, onu da örgədir övladına, yoldaşına da sərf eləyir bunu belə olması. Artıq özü yetişdirir. Bəli. Özü istədiyi formada formalaşdırır bəli, o qızı. Bəli, özü idarə edir, bəli. Özü yetişdirir ki, istədiyi kimi, necə istəyir, elə də idarə edir. Yəni, yoldaşlarına da bu sərf eləyir deyə. Mən başı bu mövzunun bayaq Lalə xanım toxundu boşanmalarla bağlı. Bəli. Niyə bu ailələr boşanırlar tez? İndi boşanmalar çoxalıbdır. Niyə? Çünki o uşaqlar demək olur da onlara, erkən yaşda ailə quranlar uşaqlardır. 15, 16, 17, 18 yaşına çatana qədər onların nə psixoloji durumları normal deyil, nə fizioloji, nə cinsi. Yəni onlar heç bir şeyə tamamlanmış girmirlər. Heç bir şeydə tamamlanmış deyillər. Yəni psixoloji durumları normal deyil. Ailə qurur, bu oğlan başqa ailədən çıxır, qız başqa ailədən çıxır. Hər ailənin də öz tərbiyə, təlimi var ailəsində. Bunun da, bunun da. İkisi də neyinirlər? Fərqli-fərqli ailədən gəlirlər, fərqli-fərqli yetişirlər və gələndə bir qazanın içinə düşəndə buradan qaynana müdaxilə eləyir.
Buradan oğlan müdaxil edir qıza və bu qızın seçmə şansı olmur. Bu başlayır özünü nənəməyə müdafiə etməyə. Çünki bunu bəzən müdafiə də edə bilmir. Bilmir. Ona görə ki, o yaş dönəmində, bəli, çox düzgün vurğulayırsınız. O yaş dönəmi elə bir dönəmdir ki, axı bu özünü, bəli, yəni bu özəl tam formalaşmayıb, natamamlığa vurğuladınız. Bəli, erkəndirsə artıq natamam sayılır. Təbii. Az öncə dedim. Burada nədir? Yəni görünən əlbəttə oğlan ya da qız olsun fərqi yoxdur. Əgər natamamlıq varsa, onlarda müxtəlif ailələr də axı. Bəli, bəli. Gəlib onlar bir ailə qurduqda belə özləri öz problemlərini ayırd edə bilmirlər. Bəli. Ona görə başlayır artıq ətrafdan müdaxilə. Bu müdaxilə də nədir? Əslində balamdır, canımdır, nə bilim, qızımdır, qardaşımdır deyib kənar müdaxilə. İki insan öz problemini həll eləyə bilmirsə, təsəvvür eləyin, qarşı tərəfdən 6-7 nəfərin birdən-birə bir problemin üzərinə düşməsi, burada mövzu itir artıq, ailələrin mübahisələri başlayır. İçində də yenə inkişafdan qalır o cütlük. Və nəticə nə olur? Nəticə olur ki, cütlük arasında bağlanan o bağlar bərkiməmiş artıq başlayır zəifləməyə. Dediniz ki, Lalə xanım, boşanmaların sayı erkən nikaha cəlb olunan cütlük arasında daha çoxdur. Bunun Xuraman xanım dediyi məqamlarından başqa belə bir başqa məqamı da var. Erkən yaşda bir qızla ailə qurur bir bəy. Artıq onun qız yetkinləşir, müəyyən bir yaşa gəlib çatır, yaşa dolur. Deyək ki, bir 20 yaşda artıq yaşlanır qız. Artıq o yaşdan sonra ona gərək deyil. Bu məqamda həmin o az yaşlı bir qızla, yetkinin yaşına çatmayan bir qızla ailə quran bəylərin də psixoloji problemləri ortaya çıxır. Belə çıxır ki, onların da psixoloji problemləri var. Çünki çox vaxt erkən nikaha cəlb olunan, yetkinin yaşına çatmayan qız uşaqları ailə quranda, onlar onsuz da öz hüquqlarını bilmirlər. Bilsəydilər, zaten vaxtında bilərdilər. O nikahlara getməzlər. Hansı nikahdan da biz danışırıq ki, 18 yaşına çatmayıbsa, çox vaxt bunlar qeyri-rəsmi olur. Nikahdan söhbət getmir. Sadəcə şərti olaraq deyirik, erkən nikaha cəlb olunur, ailə qururlar mənasında. Çünki ailə nikah deməkdir. Amma 18 yaşı çatmayıbsa, heç bir nikahdan söhbət getmir, orada qanunsuz yaşayırlar. Və o öz hüququnu qura bilmir, yəni qoruya bilmir. Çox vaxt ailənin yetkinin yaşına çatmayan qızla ailə quran qurulubsa bir ailədə, orada ailənin dağılmasına səbəb bəylər olur. Yəni, bəylər ola bilə incəyəcəklər mənim sözümdür. Amma çox vaxt bəylər olur. Çünki qız bilmir. Yəni, öz hüququnu tələb eləyə bilmirsə, o boşanma da tələb eləyə bilməz. Ailəni qoyub gedən çox vaxt bəylər olur. Çox özür istəyirəm. Əslində, nəyə görə bəylər bu addımı atır? Ona görə ki, bəylərin hər zaman bir seçimi var. Xanım da yetkinlik yaşına çatmayıb, sözünüzü qüvvət, hüquq və azadlıqlarını bilmir, əmək bazarına çıxışı yoxdur. Zaten ata ailəsi bunu əgər dəyər vermiş olsaydı, bunu erkən nigaha sövq etməzdi. Yəni, adam bilir ki, ata evinə belə... Belə deyənlər var ki, getdiyin yerdən də sənin ölün çıxmalı. Belə kənd yerlərində belə deyənlər var. Elə ailələr çoxdur, təəssüf ki. Təəssüf etsək də ona var. Ona görə də qızın bir problemi yaranında nə anasına, nə atasına deyə bilmir. Qızın xanımın bu belə deyək, mərhələdə seçimi yoxdur. Amma kişilər nəyə görə gedirlər? Ona görə yox ki, onların seçimi var. Çünki sonuçta onlar bir insan olaraq, gəlin səmimi etiraf edək, hər kəs yaxşını istəyir, hər kəs yanında güclü bir belə deyək, tərəf müqabili istəyir. Ən azından həm söhbət istəyir. Ən azından, bəli, onunla ayaqlaşa bilən, ən azından onu hətta inkişaf elətdirə bilən, ola bilər ki, özü ilə ayaqlaşmır, amma onu inkişaf elətdirə bilən bir tərəfkeşə ehtiyac duyur və bu istənilən bir mühitdə baş verə bilər, amma xanımın çıxıb haradasa kənarda oturmaq imkanı da yoxdur ki, başqa bir insan tanısın. Ən pisi odur ki, mən indi siz danışırsınız, mənə belə deyək, öz təcrübəmdən dolayı bir xanımın etirafını istəyirəm burada səsləndirmək. Deməli, ailədir. Ailə qurarkən hər şey çox yaxşı olub. Toy abu havası ona çox xoş gəlib hətta. Xanım 14 yaşı tamam olub, bir neçə aydan sonra nişanlanıb və dərhal toyu olub. 15 yaşı tamam olandan sonra ana olub. Və 17 yaşı olanda bir də ana olub. Evladlarında heç bir problem, travma yoxdur. Tam sağlam doğulub. Belə deyək, xanım, qız fizioloji olaraq tamam, yetişib. Məsələ gəlir, artıq xanımın 39 yaşı var. Xanımın tələbə evladları var. Lakin xanım
deyir ki, mən əslində 3 il əvvəl ana olmaq arzuluyordum. Amma onda artıq mənim öz qızıma elçi gəlmişdi. O bilirsiniz, bir xanım danışır, danışır, ailəsini danışır, öz... Bu insan yaşamır. Bu insan sadəcə ətrafdakılar üçün yaşayır. Ən pisi odur ki, o mənə... Bilirsiniz, çox acınacaqlıdır, bilmirəm, onu mən sizə buradan izah edə bilirəm ya yox, amma adam deyir ki, mənim hər şeyim var. O vaxtı deyir, mən, amma deyir, anamı bağışlaya bilmirəm. O deyir, məndən bağışlanmağını istəyir, amma mən onu bağışlaya bilmirəm. Çünki mən deyir, indi anı, mən indi istəyirəm uşaq alım, amma deyir, artıq mənim 39 yaşım var, mənə deyir, nə deyər cəmiyyət? Amma deyir, mən indi anı olmaq istəyirəm. Və ailəsində 4 ildir bu problem yaşayır. Ki, mən yoldaşı ilə problem yaşayır, bu ana olmaq istəyir, buna da deyirlər ki, ay xanım, ay qadın, sən artıq tələbə evladların var, cəmiyyət nə deyər? Yəni, bu adam deyir ki, mən doyunca yeni yetməliyimi yaşamadım, mən gəncliyimi yaşamadım, mən qadınlığımı da yaşaya bilmirəm. Yəni, mənim çox, indi cəmiyyətdə axı belə maraqlıdır, toya olana bir qədər qırqızıl aparırlar. Görsətir, mənim qızılım var, mənim pulum var, mənim çox gözəl evim var, mənim arzuladığım belə bir mətbəxim var, hər şeyim var deyir, mən amma deyir, yaşamıram. Söhbət evlad da deyildi, onun müəyyən bir problemləri də var idi. Baxıb görürsən ki, sonuçta gəlir çıxır ailə travmasına. Deyir, məni ver, yəni mən dedim, hə, oğlanı gördüm, mənədir onunla dostluq eləmək çox yaxşı idi. Oğlanın da elə çox yaşı olmayıb əslində, oğlanın 20 yaşı olub həmin dönəmdə. Yəni, aralarında elə bir böyük yaş olmayıb, amma onun yoldaşı, belə deyək də, tələbə olub oxuyanda. Məsələn, yoldaşı işləyir, gedir, gəlir, onu öz kollektivinə qısqanır. Çünki bu evdə də axı, ev mühitindədir. Məsələn, onun öz geyiminə qısqanır, səhər yollan salanda o qıcıqlanır. Bunlar hamısı, baxın, mən ilkdə başlayanda belə bir söz dedim ki, ilk əvvəl hər bir şey çox xoş və normal görsənə bilər, amma mütləq fəsadı olacaq. Və artıq o fəsadı ailə özü izləmir, artıq o çevrə və cəmiyyət izləyir. Yəni, bu hər bir şey gözəldir, hər bir münasibət gözəldir, hər bir duyum gözəldir. Amma bunu vaxtsız, erkən, adi bir meyvəni, hər hansı birinde qubadı alma deyək və almanı vaxtsız dərib əgər qoyarıqsa masanın üzərinə, axı o dadı, o tamı ondan ala bilərikmi? Yəni, ailə də, yəni biz bunu istəməzdim. Bəsən, az öncə belə bir söz dediniz ki, imkansızlığı bəhanə edir analar. İnanın səmimiyyətmə, bunu bir müəllim olaraq müşahidə eləmişəm. Anadır, evladına müəyyən bir məbləğ ödəyib, test vəsaiti almır, amma yüksək bir məbləğdə ona qaşıq cehiz alır. Bəli, qaşıq belə deyək, dəsti alır və nümayişkarı şəkildə göstərir ki, qızım, mən bunu... Yəni, bilirsiniz, bunlar bir deyib baş vermir. Biz indi düzdür, deyə bilər ki, uşaq... Yəni, bunun bir neçə sosial faktorları var da. Erkən nigah ola bilər ki, ailədə valideynlərdən biri xəstə olsun. Məsələn, buna bizim konstitusiyamızda çox gözəl ailə və nigah maddəmizdə göstərilib. Bir yaş ertələnə bilər ki, hər hansı bir atasını, anasını itirmiş evladlar olur. Elə güzəşt verilib. Bəli, müəyyən var belə bir mərhələlər ki, əgər bu şərtlər olarsa, yəni bu qız baxımsız olarsa... 17 yaş. Bəli, buna bir yaxşı sözün həqiqi və yaxşı mənasında yaxını, baxanı yoxdursa, o zaman bunu nəzərə almaq olar. Yox, əgər bu uşağın atası da var, anası da var, amma mənim imkanım yoxdur və yaxud qız özü sevdi, getdi. Bəs anasan, atasan, sən nə düşünürsən? Yəni, bu uşaq sənə bu qədər mi ağır gəldi? Yəni, bu qədər mi sənə yük göründü? Bilirsiniz, Lalə xan, bayaq çox gözəl dediniz ki, onu vurguladınız. Amma təəssüf ki, hamı da belə olanda siz dediyiniz kimi, ay yetkinlik dövründə ailə qrupdur, yetkinlik dövrüdür də, 14-15 yaş hələ nədir? 18 yaşına dək tam tamamlanır bunların fiziyoloji, psixoloji formalaşması, düzdür mü? Bəli. 15-14-16 yaş hələ də biz yetkinlik dövrü yaşayırıq və siz bayaq çox gözəl vurguladınız ki, artıq 15 yaşı var idi və uşaqları sağlam doğuldular. Şükür eləyə bilərik biz buna. Adətən böyük və ciddi bir problemlər yaşaya bilirlər. Erkən qızlarımız ailə quranda ciddi problemlər özləri də, övladları da, yəni ana ölümü ilə belə sonuçlana bilər. Ana ölümü,
övladın, uşağın baxın, ölümü. Xuraman xanım, mən istəyirəm özəlliklə o valideynlər ki var ki, yetkinin yaşına çatmadan övladlarını məcbur eləyirlər, ailə qursunlar. Özəlliklə istəyirəm ki, bu məqama diqqət eləsinlər. Təbii ki. İtirə bilirlər öz övladlarını. Əgər buna sən həyat vermişsən, siz dünyaya gətirmişsinizsə, yəni övladındır sənin, yəni onu erkən nigaha cəlb eləməklə hansı bilirsiniz necə, hansı problemlər yaşaya bilərik? Birinci, yaşaya bilərik uşaq ölümü ilə. Yəni, qız uşağın, ananın ölümü ilə yox, övladının ölümü ilə. Çünki öz orqanizmi yetkinin yaşına çatmayıb, onun bətnindəki övladın hansı formalaşmayıb, özü formalaşmayıbdır. Özünün ölümü ilə, yəni ana ölümü ilə, erkən doğuşlarla, inkişafdan qalma hamiləliklərlə. Bilirsiniz, mən bir ginekoloq olaraq, mən bunu demək olar hər gün yaşayıram. Hər gün müraciət eləyir qaynanalar, gəlinləri ilə. Bəs ailə qruplar, 16-17 yaşları var, ailə qruplar gəlirlər, nə vaxt ailə qurmuşsan, 3 aydır artıq ailə qurmuşuq, uşağı olmur. Yaxşı olar ki, bunu müalicə eləsələr, nə bilim, müayinə etsələr, həkimlər, bunu gözlülər uşağı olsun, uşağı olsun, uşaq, ancaq uşaq dalıca gəlirlər. Deyirəm ki, bu insanlar hələ psixoloji olaraq bir-birinə ait belə deyirlər, sizin ailənizə hələ bu uyğunlaşmayıb. Siz hələ bu tezə ailə qurulubdur bu. Onun üçün, o xanım üçün, o qız üçün hələ stres, böyük bir stres faktor nədir? O, başqa ailəyə düşməkdir, ora uyğunlaşmaqdır, o mühüdü yaşamaq, o, onun üçün o böyük daha stres faktor ki, qaldı ki, bu uşaq, qız uşağı hələ də nə psixoloji, nə fizioloji, nə cinsi, nə endokrin formalaşmayıbdır. O qədər bu uşağın problemləri ola bilər ki, endokrin tərəfindən və analara mən vurğulamaq istəyərdim. İlk növbədə analar övladlarını ailə qurmağa itələyəndə fikirləşməlidirlər, uşaqlarına, övladlarına baxmalıdırlar. Bunun necə formalaşıb, necə yetişibmi bu uşaq ailə qurmağa artıq? Baxın, əgər küçədə yolda gedəndə hamısı o cinayət məcəllələrinə vardır, yəni sağ olsun polislər elə faktların üstünü açırlar ki, hansısa bir zorakılıq əməli qeydə alınanda, yəni cinayət işidir bu, həbs düşür. Amma valideyn bilə-bilə öz övladını erkən yaşa çatmadan, yəni rəsmiləşdirmədən öz hüquqlarını pozur və yəni bu da bir zorakılığın bir növü əslində. Və onu ailə qurmağa məcbur eləyir. Sonra o övladın arxasında durmur o valideyn artıq. Bəli. Deyir ki, bu sənin qaynanan, bu sənin həyat yoldaşın, get bala, nə inirsən elə. Başlayırlar, 1 ay, 2 ay, 3 ay, 4 ay, 5 ay, 6 ay daşıyırlar həkimlərə. Min cür dərmanlar, uşağı olmur, bunun sroçnu. Ay bala, siz bir soruşun, bir dinləyin bunu. Bəlkə bunun ümumiyyətlə evdən çıxanda bu hələ özü formalaşmayıb cinsi. Endokrin, bəlkə bunun problemləri zaten var idi. Bu hələ ana olmağa hazır deyil, bunun orqanizması, yəni hazır deyil. Bu ana olsun və siz bundan tələb edirsiniz, yox olsun. Onu da qoyun qırağa ki, yaxşı olar ki, müalicə eləyirlər, aparırlar, okey. Onu da qoydum qırağa. Başqa bir məqama toxunmaq istəyirəm. Boşanma. Uşaq gəlir, 6 ay keçməyibdir. Doktor, yəni mənim üzümə deyən şeyi mən sizə deyirəm ki, qaynana gəlir, deyir ki, doktor, bunun uşağı olmur, bəlkə biz bunu boşayaq. Mən belə baxıram, deyirəm öz-özümə, siz də bir anasız. Sizin qızıva bunu eləsələr xoş olsa, yəni bu, başa salmağa çalışıram ki, bu qız hələ uşaqdır, bu hələ formalaşmıyor. İndi xanım, siz baxın ki, psixoloji travma almış iki cütlük erkən yaşına çatmayan insanlar, ailə qurdular və lap sağlam olsun dünyaya gəlsin evlatları, amma bu insanlar artıq özlərini dərk eləməyə başlayanda, görəndə ki, bir-birlərindən az öncə siz hər kimiz elə məqama toxundunuz, ki, bu insanlar bir yerdə olmaları alınmır. İndi bəziləri övladların xatirinə dözürlər. Artıq həyatlarından vazgeçmiş hesab eləmək olar o insanlar. Öz həyatlarını yaşamırlar, artıq övladlarına görə yaşayırlar. Və yaxud da boşanırlar. Və bu boşanma halı baş verəndə öz həyatların puç eləməkləri bir yana. Oğulların dünyaya gətirdiyi övladların da artıq övladları. Verilişin mövzusunu hazırlaşanda belə bir araşdırma eləyəndə qabağıma belə bir fakt çıxdı. Deməli, dünyada hər gün 25 min
ildə isə 10 milyondan çox erkən nikah faktı baş verir dünyada. Hazırda erkən nikahlar daha çox Asiya və Afrika ölkələrindədir. Bəli. Yəni inkişaf eləməkdə olan ölkələrdir. Daha çox da rast gəlinir kəndlərdə. Şəhərlərdə 38%-dir, kənd yerlərində 61%-dir. 60% üzərindədir. Və mən özüm, yəni həm söhbət olanda ki, hansı ki artıq kənddən necəsə sıyrılıb təhsil ardıca gedib, qız övladını göndərə bilib, belə bir problemlərə rast gəlirəm ki, o insanlar, o valideyn o kənddə hansı əzabları yaşayıb. O el nə deyər, qız uşağın oxutdurduğuna görə bütün qonşular tərəfindən o türklər demiş dışlanıb ki, yəni sən necə valideyn, sən necə ürək elib övladını oxumağa göndərdin, necə etibar elədin, etibar, niyə övladı, əgər övladın yetişdiribsə bu, övladı təhsil dalıyca, ardıca gedirsə, belə övlada necə inanmamaq olar? Yəni, nəyə görə erkən nikahlara cəlb olunur, yetkinin yaşına çatmamış? Bir, evdə, yəni, qızımı tez ailə qurmağa verdim, ailə qurdu. O deməkdir ki, mənim üstümdən üzərimə yük, o məsuliyyəti məndən getdi. Bəli. Yəni, belə bilmirəm ki, o bizə aid olan bir atalar sözüdür, yoxsa bizə sırılmış bir atalar sözüdür. Çünki bizdə olmayıb. Yəni, bizim qız uşaqlar oğlanlarla bir yerdə həmişə döyüşlərdə olublar, oğlanların yanında olublar. Yəni, yox, tarixdə belə olub. Amma sonradan bizə sığınıb Ərəb-Fars işğallarından sonra olan bir şeydir, gələn yox, bir şeydir. Yox, xanım, mən özüm, öz qulağımla, siz dediyiniz söhbəti yəni, indi. Qız yükü, düz yükü atalar bəli. Sözü bizdən necə ola bilərdi ki, əgər qızlarımız da döyüşlərdə olublarsa, döyüşlərə gediblərsə, bir zamanlar tarixdə. Ona baxmayaraq, indi bizim tarixdə. Analarımız o sözləri işlədirlər. Bizim dərkən, yəni mən eşitdiyim, öz qulağımla eşitdiyim sözləri deyirəm ki, bu ana deyirsə, artıq mən bunu verim 16 yaşında, 15 yaşında ki, mənlik deyilir, məsuliyyət məndən getdi. Mən özüm necə qoruya bilərəm, ancaq mən bura qədər idi, bundan sonra getsin ər evində, uşa ər baxsın. Yəni, siz bunu düz deyirsiniz. Analar imini kəndlərdə, rayonlarda qorxurlar qonşudan, qonum qonşu nə deyər, birdən. Hətta mən vurgulamaq hansı problemi istəyirəm. Uşağın, qız uşağın hansısa bir problemi olanda həkimə aparmırlar, ginekologa aparmırlar. Gəli, bilirsiniz, niyə aparmırlar? Birdən qonşu eşidər, bu uşaq getdi ginekologa, aha, bunun problemi zəncit var. Hansı ki, vaxtında əgər getsəydi həkimə, ginekologa getsəydi, onun hansı bir xəstəliyi varsa erkən xəbər tutula bilərdi. Bəli, bəli, erkən diagnostikadır, erkən müayinədir, müalicə ola bilərdi. Bu qızları aparmırlar, niyə? Hansısa qonşu birdən bilər, birdən görər, eşidər ki, bu ginekologa uşağı getdi. Aparıb ginekologa, aha, bu zəncit xarab bir qızdır. Ona görə analar qorxularından heç qızları həkimə aparmırlar. Yəni, ginekologa gətirmirlər. Ancaq ailə qurdur xanım. 16, 17, 18, onda ancaq gətirir qaynanası. Qolundan tutur, gətirir ginekolog. Təsəvvür edin ki, qorxu. Qorxu, birdən kimsə qınayar. Amma vaxtında ana övladı ilə evdə müzakirələr aparsa, söhbət eləsə, danışsa, qız anasından açıq olsa, bu problemləri yaşamarıq biz. Analar qızları ilə demək evdə deyirlər, söhbət eləmirlər. Eləmirlər belə çıxır. Qızlar da utanırlar analarına ola bilər açıq danışmağa. Var, bilirəm mən elə ailələr, harada ki, qız uşağı anasından utanır. Nəsə deməlidirsə, dəbusim, hansısa bir problemləri var bunun durumunda, hansı deyim, deyim ki, endokrin bir problemi var da, menstrual pozuntusu var. Bəli. Anasına demir o söz, utanır. Onunla da elə yaşayır. Ananın da xəbəri yoxdur ki, qızı hansı bir problemləri yaşayır. Artıq nə vaxt o üzə çıxır, qız ailə qurandan sonra üzə necə çıxır? Biz uşaq istəyirik. Uşaq olmur, başlayırlar qızı, o həkim, bu həkim, o həkim, bu həkim. Onda bu məsələ çıxır üzə və onda başlayırlar ki, qız yaramazdır, boşamalıyıq, uşağı olmur. Amma nə vaxt ki, vaxtında aparsaydılar və ana ilə qızın arası açıq olsaydı, ana bir söhbət eləsəydi uşağı ilə, başa salsaydı qızına, hər şeyi vaxtında, erkənlik dövrünə izləsə ana, uşaqda nələr baş verir, hansı dəyişikliklər baş verir uşağında, bu şeyləri gəlib çıxmazdıq məncə. Bilirsiniz, o ailələrdən, xüsusilə erkən nikah olan ailələrdə, düşünürəm ki, cəmiyyətin də böyük rolu var. Baxın, mən az öncə bir faktı dedim ki, hətta qızın oxudurduğuna görə dışlanırdı. Təkcə ailə yox, bəli. Amma o qız, o ailə, üç qız övladı var, üçün də oxudurdu.
kənddən çıxdı. İndi həmin onlar müəllim olaraq öz kəndlərinə gəliblər. Hətta vəzifə tutublar. Həmin insanlar vəzifə sahibidirlər. Bir nümunə oldu və artıq o kənddə bir nümunə oldu. Bir baxmayaraq ki, vaxtı ilə bu qızların valideynləri danlanılırdı. Nəsə haqlarında söz danışırdılar ki, övladlarını buraxdılar. Nə başına nə gələcəyin məlum deyil. Amma indi o kənddən qız uşaqlarını oxutmağa başlayıb. Bilirsiniz, belə müsbət xəbərlər bəli, alırıq. Bunlar çox yaxşı bir şeydir. Amma bir məqam da var. Yəni bu normaldır ki, uşaq təhsil haqqında heç bir fikri yoxdur. Amma bu demək deyil ki, o məhz əgər 16 yaşına çatıbsa və məktəbi də bitiribsə, artıq bunu nişanlayaq və el adəti ilə toy eləyib yola salaq. Yəni adam oxumaya da bilər. O bəlkə 19 yaşında anlayacaq ki, mən oxumaq istəyirəm. Yəni mövzu bilirsiniz nədir? Təhsil alsa da, almasa da erkən nigaha cəmiyyət özü də bir dur deməyə bacarmalıdır. Lalə xanım, yəni təhsil almaq deyəndə o şərti bir təhsil almaq şərti də əslində. Bəli. O həyat təcrübəsi keçməlidir. Bilməlidir yaşam. Bəli, bax o təcrübəni evində keçməlidir. Bəli, bu tamamlanmalıdır. Mən nəyə görə deyirəm, cəmiyyətin də rolu az deyil. Çünki o ailə sabah əgər bir hər hansı bir problem yaşırsa, istər o ailənin yaşadığı, istər o ailədən törənən nəsilin travmaları yenidən bu cəmiyyətə bu və ya digər şəkildə qayıtır. Və ona görə təklifdir, sadəcə bir təklifdir. Təklif odur ki, ümumiyyətlə erkən nigahlar qohum, qonşu tərəfindən belə deyək, toplu olmasın. Yəni, qoy həmən o ata, ana bilsin ki, ən azından, axı o ailələrin bir də cəhiz dərdi var. Yəni, onlar üçün təhsil olmasa da olar, amma mütləq qızın ən azı bir neçə dəst cəhiz olmalıdır. Bizdə belə bir problem də var ki, biz həmişə deyirik ki, nəyimizə lazım mənlik deyil ki, özü bilər. Hə, hər şey özü yəni, bilər deyil. Bunu özü bilərə yox, bir növ hardasa özümüzlə diqqətə saxlayıb, 18-i çox yaxşı bilir, bütün qonşular yaxşı bilir ki, bu uşağın neçə yaşı var. Yəni, onun, o belə deyək, faciəsinə yığılmasınlar. Yenə də deyirəm, kənardan çox qəşəng görsənir hər şey. Xonçalı, geyimli, qırlı qızıllı, musiqili. Amma cəmiyyət anlamalı və bilməlidir ki, bunun mütləq bir fəsadı olacaq. Yəni, bunun qaçışı yoxdur. Adam yetişməyib, natamamdır. Yenə də deyirəm, fiziyoloji yetişə bilər, amma psixoloji yetişməyib o adam. Yetkinin yaşına çatmayan qızla ailə quran bəy. Yəni, onun psixoloji durumu çox maraqlıdır mənə ki, bu yetkinin yaşına çatmayıb. Ailə qurdu, sabah bunun da qız övladı olacaq. Onun qız övladı, 13-14 yaşı olsun, 15 yaşında olanda, kimsə kənardan onun qız övladına bir əyri gözlə baxanda, deyək ki, lap evlənmək olsun, fikri olsun, o necə qarşılayır? Təbii ki, yəni, çox maraqlı bir şeydir ki, az yaşlı sayılır, az yaşlı bir qıza maraq salmaq, meyilli olmaq, yəni psixoloji durumda olmalıdır ki. Faktörü. Və sonra bu da genetik yayılır. Yəni o siz doğru məqama toxundunuz ki, neçə illərdən sonra genetikasında özünü göstərir. Bəli, göstərir. Hər bir yaşanılan hadisə özünü belə deyək ki, nəsil olaraq ötürür. Burada dediyiniz oğlanın münasibəti, işlədiyim ailələrdən misal gətirəcəm. Əgər oğlanla qızın yaş arasında təxminən 10 yaş üzərində fərq varsa, əslində burada düşünürəm ki, oğlanın psixologiyası çox ciddi şəkildə yoxlanılmalıdır. Çünki artıq bu pedofiliyaya gedib çıxır. Yaşı çatmayan bir qızla ailə qurur. Düzdür, burada deyilə bilər ki, əgər ana bəyənib, nə bilim, bacı bəyəndi, belə tövsiyə olundu. Məlum 14 yaşında, 15 yaşında qızın duyğuları hələ tam öz yemək seçimini eləyə bilməyən vaxt olur. Düzdür, özləri özlərinə elə gəlir ki, onlar çox mükəmməldirlər, hər şeyin ən yaxşısını seçirlər. Amma gəlin etiraf eləyək ki, bu onların həm də yaş dönəmidir. Yəni, onların elə düşünməsi. Amma əgər bir 27-28 yaş üzərində əgər bir oğlan, yəni belə bir qızla nigaha girirsə, yəni onun özünün bir ciddi psixoloji travmaları var deməkdir. Amma həmən o yaş kateqoriyası olan insanlar bu addımı atırsa, oğlanlar, bir növ onlara belə adam uyğundur. Niyə? Çünki evdə, çox üzr istəyirəm izləyicilərdən, amma nəsil artırmağa bir, yəni belə deyək, tərəfkeş olsun, o öz həyatını zaten necəsə yaşayır. Kənarda mı yaşayır, necəsə yaşayır? Yəni, onun üçün nəsil artırmağa evdə bir adam olsun. Çünki anası və bacısı belə məsləhət görüblər. Onun seçimi özün üçündür. Yəni, özü də öz həyatını necə istəyir, elə də yaşaya bilir. Və pis tərəfi odur ki, az yazık öncə dediyim kimi, əzilən tərəf xanım olur burada, bəli. Əzilən, bu da bilirsiniz, çox üzr istəyirəm. Bu da həmən xanımlarda depressiyaya, panik ataka,
müəyyən o gizli depressiyaya gəlib çıxır, kognitiv pozunluqlara gəlib çıxır. Yəni bunlar çox ciddi fəsadlardır. Özünü əvvəl göstərməyib, sonradan öz fəsadını göstərir. Və elə psixoloji travması olan ana xoşbəxt ailə yarata bilmir. Yani xoşbəxt özü ailə zaten daimi gərginlikdə olur. Ona görə bəli, o hər dəfə, hər saat, mənim elə bir pasientim var hal-hazırda, hər dəqiqə o gözləyir yoldaşı tərəfindən, yəni əri tərəfindən, çünki özünün yaşı çox azdır, yoldaşının yaşı çox çoxdur deyə o hər zaman gözləyir ondan bir yalan, bir aldatma. O bilir ki, o getdi harasa, axşam vaxtı çıxdı. Daimi stresdədir. Daimi obsesiv kompulsiv pozuntular yaşayır bəli, adam, bəli. Şübhəçi olur. Şübhəçi, hər zaman şübhələnir. Düz deyir Lalə xanım. Hər zaman kişi tərəf düz olur burada, xanımın psixoloji problemləri var. Deyir. Bəli, olur. Doğrudan demirik, olur. Biz bəs demirik ki, bunun səbəbi nədir? Bəli. Biz deyirik ki, oğlan normaldır. Bəli, qızın amma psixoloji durumu düzgün deyil. Amma niyə sualını heç kim vermir? Niyə bu xanımın böyük bir sual işarəsi? Niyə bu xanımın psixoloji durumu normal deyil? Niyə bunun belə bir aqressiv yanaşması hər şey olur? Niyə bu gərginlik yaşayır? Niyə onu heç kim sual vermir və heç kim onu araşdırmır? Vaxtında onunla üstünə düşsələr, vaxtında bu şeylər baş verməsə, yəni bu erkən evlilik baş verməsə, bu xanım da normal formalaşsa, normal yetişsə, normal yaşında ailə qursa, artıq bu problemləri yaşayar mı? Yox, təbii ki. Hər zaman, bayaq siz düz dediniz ki, bəs o oğlan normaldı mı? O oğlan normaldı. Normaldı. Özünə görə normaldı. Kim istəmir ki, gözəl xanım olsun? Hər zaman gənclik, cavanlıq nədir? Gözəllik deməkdir. Yəni, bu, amma mən düşünmürəm, yəni, Xurama xanım, elə düşünmürəm, nəyə görə? Yəni, hər şey gözəlliklə, gəncliklə ölçülmür. Sabah sən bunu cəmiyyət içərisində çıxardacaqsan, öz xanımımdır deyəcəksən. O insan ki, yəni, özün uşaq kimi aparacaq. Sən və yaxud da ki, oturub bir söhbət eləyəndə, söhbət eləyə bilməyəcəksənsə həyat yoldaşın kimi, yəni sən sadəcə bir paltar yuyan almışsan, yemək pişirən almışsan. Çox nadir hallarda. Övladın, Lalə xanım çox doğru buyurdu ki, nəsil artırmaq üçün onda evlənirlər. Bəli, bəli. Çox yəni çox nadir hallarda o xanımı çıxardırlar. İstismar demişdir. Bəli, bəli. O xanımlar istismar olunmaq üçün, yəni belə deyək ki, müəyyən mənada seçilmiş insanlar olurlar ki, və buna da inanın səmimiyyətmə ki, onun öz valideynləri imza atır. Bəli. Nə yazık ki, və artıq özünü dərk eləməyə başlayanda o xanım o ailədə xoşbəxt olmur. Xoşbəxt olmayan bir ana sabah necə bir xoşbəxt vətəndaş yetişdirə bilər? Onun o xoşbəxt olmamağı onun çevrəsinə də təsir eləyir. Təəssüf eləyirəm ki, verilişimizin sonuna gəldik. Bu mövzuda, bəli, buyurun. Bu mövzuda sizinlə danışmalı çox mövzumuz var. Yəni, dönə-dönə bütün valideynlərə, xanımlara, adətən xanımlar qızlarını yetişdirir. Yəni, yoldaşlarımız neynir, pul qazanır, biz ailənin ocağın başında yenə də biz dururuq. Ona görə bütün xanımlara, valideynlərə deyirəm ki, hər zaman qızlarınızla, övladlarınızla evdə agitasiya aparın, söhbət eləyin. Onların erkən ailə qurmasına yox, yetişib eğitiminə fikirlərini yönətsinlər. Evlilik yaxşı bir şey ol, yaxşı bir şeydir deyə bir şey yoxdur. Evliliyə yönəltməsinlər. Yəni, sən böyüməlisən, ərə getməlisən deməli deyirlər. Deməlidirlər ki, sən böyüməlisən, gözəl bir məktəb oxumalısan, məktəbi yaxşı qutarmalısan, universitetə qəbul olun. Yəni, bu agitasiyalar getməlidir ki, yəni, uşaq fikrini cəlb eləsin neyinə, eğitiminə, fikrini cəlb eləsin oxumağına, savadlı olmağına ki, sabah bir gün öz üzərində işləyə bilsin, öz üzərində ayaq üstə möhkəm duran bir xanımlardan olsun. Son olaraq bildirmək istəyirəm ki, əsasən biz bu problemlərdən danışdıq, amma problemlərin yaranma şərtlərini bir ki xatırlatma etmək istəyirəm bizim əziz analarımıza. Xüsusilə yeniyetmə qızlarını özləri ilə gedəndə gözəllik salonlarına aparmamağı tövsiyə edirəm. Onların yanında anadır, anlayırıq, arzuları var, amma onların görəcəyi şəkildə onlara cehiz barəsində söhbət etməsinlər. Öz yaxın qohumları ilə ümumiyyətlə ailə münasibətlərinin xüsusilə o belə deyək hədiyyə alınışı, sonra belə deyək yoldaşlar tərəfindən əzizlənmə nümunələrini öz evladlarının gözü qarşısında edib, bəzən onlar o söhbəti onunla etmirlər, amma davranışla deyir, davranışın sən artıq göstərir ki, nə deyirsən? Davranışla tərbiyətlə. Bəli, bəli, hər kəs yəni, öz gördüyünü o özü erkən ailə qurmasaydı,
Övladınla da danışmaq. Biz hər birimiz... Məsələn, hansısa bir kitabın müzakirəsini aparardı. Bəli, nəyəsə oxumaq vardı. Hər birimiz öz ətrafımızın bir hissəsiyik. Ona görə ətrafımız nə qədər sağlam olacaqsa, ailələrimiz də bir o qədər sağlam olacaq. Bəli. Çox sağ olun, təşəkkür edirəm sizə. Belə çox önəmli bir mövzuydu bu. İnanıram, əminəm ki, izləyicilərimiz də ən azından, yəni o hansı fəlakətlərə yol aça biləcək erkən nigahlar onu yəni anlamış oldular. Ümid edirəm buna ki, azalacaq belə faktlar. Çox heyif ki, mən Azərbaycanda bunların miqyasını deyə bilmirəm. Çünki dövlət rəsmi olaraq icazə vermir erkən nigahlara. Rəsmi qeydiyyata alınmadığına görə də bunları bilmirik. Lalə xanım az öncə söhbətin əvvəlində qeyd elədi, dönə-dönə qeyd elədi ki, ictimai qınaq olsa, bir qonşumuzda görsək, bir yaxınımızda görsək ki, yetkinlik yaşına çatmadan evdə övladların, istər oğlu olsun, istər qız olsun, ailə qurmağa məcbur edilirsə, bunun qarşısını alaq, qınayaq, bir qınaq. Bəs bizim, bizə bir, mən kənddə misal gətirdim ki, qınayırdılar ki, övladınızı niyə oxumağa göndərirsiniz? Bəlkə oxumağına göndərmək, qınamaq əvəzinə, yetkinlik yaşına çatmayan övladını ailə qurmağa məcbur elədiyinə görə belə ailələri qınayaq. Belə dəyərli izləyicilər, əminəm ki, söhbətimiz sizin üçün də maraqlı oldu və nə qədər önəmli olduğunu da anladınız. Sözümüzün canındaydıq. Sözümüzün canı bu dəfə erkən nikahlardan oldu. Sağ olun, sağlıqla qalın.